Və bu zikri çox deyin. La havlə və la quvvətə illa billahəl aliyyil azim. Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Heç kəsdə, heç kəs heç nə bacarmır. Təvəkkül üç şeydən yaranır. Allahın qüdrəti, onun mərhəməti və mənim zəifliyim. Bu üç şey komponentdən təvəkkül yaranır. Allah qüdrətlidir, mən zəifəm, Allah mehribandır. Üç şeydən təvəkkül yaranır. Hədisdə var, kim desə la havlə və la quvvətə illa billah, Allahdan başqa heç kəsdə qüdrət və qüvvət yoxdur. Allah mələklərə deyər ki, hacətini verin, istədiyini verin. İlahi, bax, dua eləmədi, bu necə istəmədi. Bu sadəcə dedi, səndədir qüdrət, deyir, mən başqa şey istəmirəm. Bu ki, bildi, iş mənim əlimdədir, öz acizliyini başa düşdü və vəssalam, verin ona nə istəyir.